Gələn ildə məktəb və uşaq bağçalarının yaxınlığında enerji içkilərinin satışına icazə verilməyəcək. Yanvarın 1-dən ölkəmizdə qüvvəyə minəcək enerji içkilərinə dair müvəqqəti sanitariya normaları və qaydaları hazırlanaraq Ədliyyə Nazirliyinə təqdim olunub. Qida Təhlükəsizliyi Agentliyi sədrinin müşaviri Elxan Mikayılovun sözlərinə görə 18 yaşdan aşağı şəxslərə enerji içkilərinin satışı sözü gedən sənədlə qadağan olunur.